Salam. Sizə Mişail Mikayılovda məktub var. O evin, o həyətin ruzisi var. Gəlib hamınızı dolandıracağım. Vaqif, sənə şaq xəbərim var. Atam sağdır və evə qayıdır. Nə? Neyirsən Yusuf? Hala bu şalvarı. Qaytar atama. Yusuf da yiyəsiz deyil, atam qayıdır mənim. Mən sənə deyəcəm, pul hardan gəldi mənə? Belə əziz qaynım gəlir, ərimi neyi qaynımdan alacam? Sən ana kimdir? Bizim ailə məsələmizdə qarışır. Əsl xatına qayıdırsan, qoy atam girəndə bizi səfil vəziyyətində görsün, pulunu böləni də böyük payı bizə deyirsən. İndi evin əsl yiyəsi gəlir. Eltiler serialı 26 May saat 19.30'da ATV'de. Baş sponsor Harika İçkisi.